Rusya Müdafiə Nazirliyinin internet saytında xəbərlər 4 dildə, rus dili ilə yanaşı fransız, ingilis və ispan dillərində təqdim olunur. Azərbaycan Respublikasının Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarının bir hissəsində rəsmən sülh məramlı adı ilə müvəqqəti olaraq fəaliyyət göstərən Rusiya hərbi kontingenti növbəti dəfə ölkəmizin suverenliyinə və ərazi bütövlüyünə hörmətsizlik nümayiş etdirib. Bu dəfə sözü gedən hərbi kontingentin Rusiya Müdafiə Nazirliyinin rəsmi saytındakı bölməsində Yuxarı Qarabağ konkret olaraq Xocavənd rayonu ərazisi Dağlıq Qarabağ kimi təqdim edilib. Məlumatda deyilir, Rusiya sülh məramlı kontingentinin hərbçiləri bir həftə ərzində Dağlıq Qarabağdakı Amaras Monastırı kompleksini ziyarət edən mindən çox zəvvarın və yerli sakinlərin təhlükəsizliyini təmin edib. Göründüyü kimi, Azərbaycan Prezidenti İlham Əliyevin də dəfələrlə bütün xarici dövlət və təşkilatlara Azərbaycan Respublikası daxilində Dağlıq Qarabağ adlı inzibati ərazi vahidinin olmadığını xatırlatmasına baxmayaraq, Rusiyanın sözü gedən dövlət qurumunun rəsmi saytının məlumatında Dağlıq Qarabağ ifadəsi işlədilir. Bəs bunu Ermənistanın xeyrinə olan beynəlxalq təbliğat kimi qəbul etmək olarmı? Hərbi siyasi ekspert, ehtiyatda olan polkovnik leytenant İbrahim Rüstəmli Bakı xəbər açıqlamasında bildirib ki, Dağlıq Qarabağ inzibati bölgüsü keçmiş SSR-dən qalıb. Bunu coğrafi ərazi kimi leksikona da daxil ediblər. Münaqişənin gələcək perspektivləri üçün məqsəd yönlü şəkildə açıq yer qoyulmuşdur. 44 günlük müharibədən sonra həmin ərazi vahidi ümumiyyətlə ləğv edilməklə ədalətli addım atıldı. Təklif edərdim ki, bizim media və siyasilər də Dağlıq Qarabağ ifadəsini ümumiyyətlə işlətməsinlər. Var Qarabağ ərazisi, o da bütünlüklə Azərbaycanın tərkibinə aiddir. Rusiya Müdafiə Nazirliyinin bu məsələni keçmiş qaydada təqdim etməsi SSR-dən qalan ideologiyanın bir növ uzantısıdır. Mən bunu növbəti təxribat kimi dəyərləndirirəm. Hazırda Qarabağla bağlı bütün parametrlər aydındır. Azərbaycan, Rusiya və Ermənistan üç tərəfli qaydada razılıq sənədinə imza atıblar. Həmin sənəddə də Qarabağ Azərbaycanın ərazi vahidi kimi tanınıb. Rusiyanın bütün bunlardan sonra analoji təqdimatla çıxış etməsi közərən ocağı alışdırmalıdır. Bütün bunlara Azərbaycanın reaksiyası sərt olmalıdır. Biz belə məsələləri öz başına buraxsaq, onların ayağı daha da geri alacaq. Rusiya bununla Qarabağda qalan revanşistlərin tör-töküntülərinə motivasiya vermiş olur. Bu münaqişənin daha da uzanmasına şərait yaradır. Xarici İşlər Nazirliyi səviyyəsində buna ciddi etiraz olunmalıdır. Yaxşı olar ki, Rusiya öz sülh məramlı missiyası ilə məşğul olsun. Bu missiyanın fəaliyyətinə siyasi yönümlü təxribatlara rəvac vermək daxil deyil. Azərbaycanın yeni iqtisadi rayonları müəyyənləşib. Yaxşı olardı ki, həmin siyahı Rusiya sülh məramlarına da göndərsin və bundan sonra ərazi vahidlərinin adını düz səhsinlər.